Qənimət bəy, əlbəttə ki, Azərbaycan hakimiyyətinin bu repressiyanın yeni dalğasına başlamasının əsas səbəbi post-Putin dövründən qorxular. Deməli, hamı bu barədə danışır, Azərbaycan hakimiyyəti də oxuyur, İlham Əliyev özü də bu yaxında elan elədi ki, sosial şəbəkələrə də baxır və həm beynəlxalq mətbuat, həm ölkə mətbuatı, həm də sadə vətəndaşlar belə İsrarla belə bir fikri təkrarlayırlar ki, Rusiya avtoritarizminin məğlub edilməsi Rusiyanın himayəsində olan digər avtoritar rejimlərə də sarsıdıcı zərbə vuracaq. Sıra onlara da çatacaq. Domino effekti ilə xüsusilə MDB məkanındakı avtoritar rejimlər Rusiya avtoritarizminin çöküşündən sonra uzun müddət yaşaya bilməyəcək. Bunun hamısını oxuyurlar və qorxu yaranır. Onlar uzun müddət həqiqətən də Putinə ümid olublar. Məhz Putinin onları satmayacağına ümid olublar. Mən bir daha xatırladıram İlham Əliyevin Salaviyova verdiyi məşhur müsahibəni. O müsahibədə açıq ifadə eləmişdi ki, o arxayındır ki, Putin onu satmayacaq və bu qədər güvənirdi Putinə. Amma bu qədər güvənc yeri olan Putin özü çıxılmaz vəziyyətdə görünür. Vəziyyəti çox ağırdır və birləşmiş dünyanın gücü qarşısında Rusiyanın Ukrayna müharibəsində qələbə çalmaq şansı demək olar ki, yoxdur. Sadəcə zaman alır və Rus xalqına böyük itkilər yaşadır. Amma nəticə etibarilə bugün sabah deyilsə də bir gün Rusiya bu müharibədə məğlub olacaq. Və o zaman İlham Əliyev və ətrafı başa düşür ki, Azərbaycan xalqı da düşünəcək ki, əgər Rusiya avtoritarizmi kimi mükəmməl formalaşmış güclü dövlət mexanizmini ələ keçirmiş avtoritarizm məğlub oldusa, biz nəyə görə ölkəmizdə demokratik dəyişikliklərə nail olmayaq və istər-istəməz demokratik proses güclənəcək və dünyanın demokratik mərkəzlərinin siyasi çəkisi artacaq, sözünün çəkisi artacaq, demokratiya ilə bağlı çağırışlar daha ciddi qəbul edilmək zorunda qalacaq. Ona görə də deməli, indi hələ fürsət var. Fürsət nədir? Bir tərəfdən dünyanın başı hələ də qarışıb Rusiya-Ukrayna savaşına, bunu İlham Əliyev fürsət bilir. İkinci isə Qarabağla bağlı danışıqlar dünyanın Azərbaycan və Ermənistan üçün əsas prioritetidir. Yəni, Cənubi Qafqazda bugün dünyanın güc mərkəzləri üçün prioritet nədir deyə soruşsaq, onların hamısı, əlbəttə biz onu tapıb soruşa bilsək, etiraf edirlər ki, bugün Vaşinqton üçün də, Brüssel üçün də, Strasburg üçün də, hamı üçün, demək olar ki, bütün bu Avropa və demokratiya paytaxtları üçün Azərbaycanla Ermənistan arasında sülhə nail olmaq və Rusiyanı Cənubi Qafqazdan yola salmaq birinci prioritetdir. Ona görə də haradasa Azərbaycanda baş verənlərə adekvat yanaşılmır. Çox dözümlü yanaşılır. İkinci dərəcəli məsələ kimi yanaşılır bəzən. Biz incidir əlbəttə bunların hamısı. Amma bəlkə də o böyük geopolitika baxımından düzgün seçimdir onların öz aləmlərindəki. Əvvəl Rusiyanı bölgədən çıxardaq və bölgə Avropa Birliyinə inteqrasiya üçün hazırlansın. Sonra istəsələr də istəməsələr də Avropa qaydaları ilə idarə olunmağa yavaş-yavaş başlayacaqlar. Bunu biz Dünya Birliyi təhlil elədiyimiz kimi İlham Əliyev və ətrafı da təhlil edir və görürlər ki, onlar üçün bu təhlükə, yəni onlar demokratiyaya axı təhlükə kimi baxırlar, insan hüquqlarına hörmət olunmasını özləri üçün həyatı təhlükə kimi qiymətləndirirlər. Axı onların hakimiyyəti hər zaman saxtakarlığın üzərində qurulu baxır. Seçki saxtakarlığının, polis zorakılığının üzərində qurulu baxır bu hakimiyyət. Ona görə də bu hakimiyyət demokratiyadan həyatı təhlükə kimi qorxur və o vaxta qədər maksimum ölkənin demokratik qüvvələrinə çox zərbə vurulur ki, ölkənin demokratik qüvvələri nəfəs alma fürsəti əldə eləyəndə belə, hansısa bir seçki yarışı olanda belə, bizim demokratik resurslarımız məhdud olsun. Ona görə də fikir verin, görün sistemli şəkildə, məsələn son biri ilə baxsaq, nə baş verir? Media zəiflədilir. Media zəiflədilir. Medianın imkanları zəiflədilir, konkret jurnalistlər həbs olunur, müxalifətdən olan siyasi fəallar həbs olunur, ictimai fəallar həbs olunur, vətəndaş cəmiyyəti daha da sıradan çıxarılır və müxalifət partiyaları özü hədəfə gətirilir. Birbaşa müxalifət partiyaları. Ona görə deməli, birinci səbəb bax budur.
post-Putin dövründə daha güclü, daha təşkilatlanmış bir müxalifətlə yarışmamaqdan ötürü nə qədər ki dünyanın başı hələ qarışıqdır, müxalifəti, vətəndaş cəmiyyətini, mətbuatı maksimum həddə qədər zəiflətmək. Bu idi strategiya, amma artıq əks təsir göstərir. Çünki dünya birliyi, Azərbaycan xalqı da başa düşüb hökumətin niyyətini. İki, Azərbaycan hakimiyyəti Söyüdlüdə o yaşlı anaların keçirdiyi aksiyadan çox narahat oldu. Deməli, bir neçə baxımdan narahat oldu bu aksiyadan. Ən vacibi o idi ki, məsələn, Azərbaycan hakimiyyəti o vaxta qədər gözləyirdi ki, ona böyük zərbələr, böyük şəhərlərdən gələ bilər. Siz fikir vermişsiniz, əziz həmvətənlər, ən çox o polis zorakılığı hansı şəhərlərdədir? Böyük şəhərlərdədir. Bakıdadır, Gəncədədir, Lənkərandadır, Sumqayıtdadır, Naxçıvandadır. Azərbaycanın böyük şəhərlərində xüsusi olaraq sərt polis nəzarəti var. Deməli, hökumət həmişə qorxub ki, həmin o böyük şəhərlər etirazın mərkəzinə çevrilə bilər. Və birdən-birə onlar elə bir proseslə qarşılaşdılar ki, çaşıb qaldılar. Heç ağıllarına gəlməz ki, günün birində Gədəbəyin özündə də yox, bir dağ kəndində elə bir proses başlayar ki, bütün Azərbaycanı əhatə edir bu proses. Deməli, bundan çox qorxuya düşdülər. Amma bundan da çox başqa bir şeydən qorxdular. O da ondan ibarət idi ki, Söyüdlü hadisələri göstərdi ki, İlham Əliyevin 20 il sərasər vurduğu zərbələrə rəğmən ölkədə hələ bu gündə ictimai rəyin formalaşmasında onun nəzarət eləyə bilmədiyi sektorun, müxalifətin, vətəndaş cəmiyyətinin, ziyalıların və azad mətbuatının rolu, onun o milyardlar xərclədiyi dövlət sektorunun rolundan qat-qat üstündür. Bax, bu çıxdı ortalığa. Günün birində adam baxdı, gördü ki, bu qədər adamı, deməli, paketlə, konvertlə, nə bilim, əlavə pullarla ətrafında saxla, bu qədər siyasətçini satın al, bu qədər qeyri-hökumət təşkilatını, hökumət təşkilatına çevir bunların hamısını satın al, bu qədər media quruluşları yarat, mediaya ildə bu qədər pul xərclə, amma həlledici məqam gələndə, ictimai rəyin formalaşmasında bu qədər ələ keçirilmiş həmin bu satılmış siyasətçisinin, vətəndaş cəmiyyətinin, mediasının heç bir faydası olmadı. İctimai rəyi kim formalaşdırdı? İctimai rəyi o azacıq, bir ovuc qalmış müstəqil jurnalistlər, müxalifət, müxalifət fəalları, müstəqil ictimai siyasi fəallar, sosial şəbəkə fəalları formalaşdırdı və Azərbaycan hakimiyyəti tamamilə təkləndi. Elə bir vəziyyət yarandı ki, hətta o hökumətin dinc dövrdə belə deyək dırnaq arası, satın alıb ətrafına yığdığı, resurs kimi topladığı, həmin o ictimai siyasi xadimlər də cəsarət eləyib, xalqın qarşısına çıxıb, Hökumət söhüdlü məsələsində haqlıdır. Polis yaxşı elədi, həmin o şəhid anasına zərbə vurdu, həmin o yaşlı ananın gözünə qaz çıxdı deməyə heç kim cürət eləmədi. İctimai rəy hamını qorxutdu. Sonda İlham Əliyev özü götürdü bu missiyanın üzərinə. Özü durdu, dedi ki, polis ləyaqətlə davranıb. Amma nəyin baxasına oldu bu söhbət? Hər kəs fərqindədir ki, bu açıqlamasına görə, yəqin ki, İlham Əliyev o 2-ci Qarabağ savaşından sonra qalmış reytinginin də əhəmiyyətli hissəsini itirmiş oldu. Çünki Azərbaycan xalqının artıq bu söhbətdə baş verənlərlə bağlı formalaşmış fikri vardı. Olmaz belə eləmək. Bu yaşlı analara əl qalxmamalı idi. Polis belə davranmamalı idi. Belə iqtidarda qalmaq olmaz. İqtidarda qalmaq ona layiq deyil ki, ondan ötürü sən yaşlı anaları dəyənəyin qabağına salıb döyəsən. Bu Azərbaycan xalqının formalaşmış fikri idi və məhz bu da Azərbaycan hakimiyyətini, repressiyaların yeni dalğasına, belə deyək ki, tətiklədi. Nəyə görə? Gördülər ki, indiyə qədər olan həbslər, indiyə qədər olan repressiyalar və məhdudlaşdırmalar belə ictimai rəy üzərində müxalifətin və vətəndaş cəmiyyətinin üstünlüyünü aradan qaldırmayıb. Onlar axı başa düşürlər ki, onsuz da bu ölkədə seçki yoxdur ki, əsas ictimai rəydir. Əgər ictimai rəydə hökumət bir mənalı şəkildə uduzursa, günün birində həmin bu məqlubiyyət seçkidə üzə çıxacaq və Azərbaycan hakimiyyəti onu önləməkdən ötürü
belə deyək də, fürsətdən bir bəhanədən istifadə edib repressiyaları artırmaq qərarına gəldi. Bəs nəyə görə ümid elədi, cürət elədi ki, bu alınacaq? Bu barədə mən demək olar ki, birinci sualla bağlı danışmışam. Bir tərəfdən, beynəlxalq birliyin lənc, bəlkə də səhlənkar, adekvat olmayan münasibətinə belə bağladı. Bilirsiniz, məsələn, bu günləri indi çoxları qəbul edir ki, beynəlxalq birlik əgər 2014-cü ildə Rusiya Kırımı işğal eləyəndə sərt təzyiq eləsəydi Rusiyaya, bəlkə də bu indiki savaş olmazdı. O zaman açıq deyək ki, çox yaratmaz bir reaksiya oldu Kırımın işğalına. O boyda yarımada işğal olundu, Belçika boyda bir ərazidir. Amma çox təəssüf ki, onlarla adama sanksiya qoyulmaqdan başqa o zaman bir addım atılmadı. Və bu da Putin hökumətini həvəsləndirdi növbəti işğal üçün. İndi Azərbaycan hakimiyyətində də bir çoxları düşünür ki, əgər 5-6 bəyanat verdilər, amma Bəxtiyar Hacıyevi azad eləmədik. Nə oldu ki? Dedilər, Əzamin Salayevdə azad eləmək lazımdır, eləmədik. İldə 3-4 dəfə deyirlər, siyasi məhbusları azad edin, biz onların sayını artırırıq. İldə bir neçə dəfə deyirlər ki, sərbəst toplaşma azadlığını təmin eləmək lazımdır, biz eləmirik. Nə eləyə bilirlər ki? Belə də davam eləyəcəyik. Bax, buradan çıxış elədilər. Həmin o beynəlxalq birliyin çox səbirli, amma əslində bəlkə də qeyri-adekvat və lənc reaksiyasına ümid oldular ki, elə bu dəfə də belə olacaq. İkinci nəyə ümid oldular? Bəli, xalqımızın böyük bir hissəsinin susqunluğuna. Biraz əvvəlki dedim, nə baş verirsə versin, aşağı-yuxarı eyni çevrədə etiraz edən, ta ki, bir neçə 10 min nəfər insandır. Çoxsu bu müxalifət partiyalarının, məsələn, Xalq Cəbhəsinin, digər müxalifət partiyalarının üzvləridir, sosial şəbəkə fəallarıdır, bir onlarla vətəndaş cəmiyyəti təmsilçisidir, bir onlarla sərbəst jurnalistdir, müəyyən bir çevrə formalaşır, bu çevrə etiraz edir yalnız, yerdə qalan bizim, nə bilim, 9 milyon, neçə 100 min nəfər vətəndaşımız sadəcə müşahidəsi kimi ölkədə yaşayırlar. Çox təəssüf, mən ürək ağrısı ilə bunu deyirəm. Və bunu hökumət də görür ki, əhalinin mütləq əksəriyyəti ictimai-siyasi proseslərdə ictimai-siyasi çevrəni problemləri ilə baş-başa buraxır. Bu da ikinci bir güvəncə verdi hökumətə ki, istədiyimi eləyə bilərəm, istədiyimi şərliyərəm, istədiyimi həbs eləyərəm, onun ölümünə fərman verərəm və ona görə də məhz ölkə daxilində ictimaiyyətin belə deyək, dişsiz müqavimətinə ümid olaraq beynəlxalq aləmdə də ictimaiyyətin görməməzliyə vuracağına ümid olaraq Azərbaycan hakimiyyəti belə bir absurda getdi, belə bir qəddarlığa getdi. Amma biraz əvvəl dediyim, təkrarlamaq istəmirəm, bütün hər şeydən görünür ki, böyük səhv addım olub və bu səhv addımlar Azərbaycan hakimiyyətini bumerang effekti ilə vuracaq. Mən ölkənin daxilində də onu görürəm ki, məsələn, belə repressiyaların bir əsas məqsədi də cəmiyyətdə qorxu yaratmaq. Amma mən bunu müşahidə edirəm. Son həbslər, baxmayaraq kütləvi davam edir bu həbslər, amma qorxu yaratmır cəmiyyətdə. Daha çox sayda insanda hiddət yaradır. Daha çox sayda insanda ölkəni xilas etməyin olmazsa olmaz olduğu qənaətini yaradır. Ona görə də hesab edirəm ki, hökumətin hesablamaları yanlış olub və yanlış hesablamalarla belə bir qərar veriblər.